Salam dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, İlham Əliyevin xəyanətkarlığı hələ də davam edir. Azərbaycanın qeyrətli əskərlərini, qeyrətli zabitlərini həbs eləməklə məşğuldurlar. Və bu gün də onun davamı gəlib və indi bunu açıqlayacağım sizə və şad xəbər də verim sizə. Bilirsiniz ki, deməli, erməniləri əsir götürən bizim əskərlərimizin kimsə video çəkib və onlara cinayət işi açıblar və hərbi prokurorluq həmən o əskərləri həbs eləyib. Və 3-4 gün bundan əvvəl bir material paylaşmışdım ki, Mayıs Bədxudarov, deməli, generalımız və Tehran Mənsimov, polkovnikimiz, igid qəhrəmanlarımız, əfsanələrimiz bu insanları həbs eləmişdilər və onlar artıq azadlığa çıxıblar, Allahımıza çox şükür və eləcə də bütün əskərlərin azad olunmasını İlham Əliyevdən tələb eləyirik, bu hakimiyyətdən tələb eləyirik. Onlar öz qanları hesabına, canları hesabına tarix yazıblar Azərbaycan üçün və Azərbaycanın şanlı ordusuna bu günləri heç kim ləkə ata bilməz, heç kim onlara həbs eləyə bilməz. Onların hər biri bir qəhrəmandır. İlham Əliyev, sən getməlisən. Çünki bu günləri hərbi qospitallarımızda əskərlər özlərini asır və buna kimlər məcbur eləyir? Nəyə görə o əskərlər özlərini asır? Çünki onlarda olan informasiyalar böyüdür. Onlar nəyi danışsalar, sənin sonun ola bilər. Bəli, çünki onlar hər şeyi görüblər, onlar bütün xəyanətkarlıqları çılpaqlığı ilə xalqa çatdıra bilərlər. Onlar kasıb balalarıdırlar, onlar azərbaycanlıdırlar. Ona görə də İlham Əliyev, xəyanətkarlıqlarından əl çək, kasıb balalarınızı, igid qəhrəmanlarımızı, zabitlərimizi, əskərlərimizin yaxasından əl çək, mümbər əllərini onlara sürtmə. Onlar Azərbaycanın igid qəhrəmanlarıdır. Təşəkkür edirəm, bu videonu bəyənin və paylaşın.